Ölkə başçısı Cənab İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Bakı şəhərində yaşıllıq zolaqlarının artırılması, ekoloji tarazlığın bərpası və ətraf mühitin mühafizəsi istiqamətində işlər davam etdirilir. Mövsümlə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən paytaxtın müxtəlif ərazilərində kütləvi ağac əkilməsi və yaşıllaşdırma işləri aparılır. Son vaxtlar Bakının flora müxtəlifliyi xeyli artırılıb. Həmçinin şəhərin iqlim şəraitinə uyğunlaşmış aborigen ağac növlərinin də əkilməsi aparılır. Eyni zamanda qlobal iqlim dəyişiklikləri və su qıtlığı təhlükəsi ilə əlaqədar Bakı şəhərində quraqlığa davamlı bitkilərin, yerli iqlimə uyğun, həmçinin müxtəlif rəngdə çiçəklənən ağac və kolların əkilməsinə üstünlük veriləcək. Görülən işlər təcrübəli landşaft dizaynerləri və mütəxəssislərin iştirakı ilə aparılacaqdır. Mövsüm ərzində paytaxtda Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən şəhərin iqliminə uyğun, süsi rəng çalarları ilə seçilən qırmızı, sarı, ağ rəngdə gülləri ilə şəhərə gözəllik verəcək lənkəran akasiyası, çezalpiniya, jumalas, glissiniya əkilməsi, yeni formada yaşıllıq güşələrinin yaradılması həyata keçiriləcəkdir. İlkin vaxtda yeni kollar sakinlərimizin daha çox olduqları gəzinti və istirahət yerlərində, məsələn, Mərkəzi, Qış, Atatürk və Nizami parklarında, əsas prospekt və küçələr boyunca əkiləcək. Sakinlərimizə də öz həyətlərində bu cür ağac və kolların əkilməsi tövsiyə olunur.